Lap qədim zamanlardan bugünə kimi insan övladının ən çox yanında olan heyvanlardan olan atlar həm də ən sadiq dostlarından sayılır. El arasında hətta at muraddır da deyirlər. Elə yorğu atlar da var ki, atsevərlərin hər zaman diqqətindədir. Elə təqdim edəcəyimiz bu sujet də həmin yorğu atlardan bəhs edir. Müddət bundan əvvəl Azərbaycanda keçirilən ilk yorğa atları yarışına Gəncədən 5 at qatılıb və bu atlardan 4-ü müxtəlif nominasiyalar üzrə Gəncəyə qalib olaraq qayıdırlar. Qeyd edim ki, bu atlara təbii ki, qalibiyyət onların yorğa gedişinə görə verilib. İki kilometrə sürüldü iş bizi. Güclü atlar idi, 12 at var idi. Ən maraqlı yarış oldu, yəni Şəbriz lap maraqlı oldu. Arxadan gəldi bir-bir, keçdi axıra yaxın. Yorğa atlarının yemi də fərqlidir. Bəzən tərkibinə bal da qatılır. Çox enerji itirdiyinə görə biz onların yemlərinin miqdarını artırırıq. Xüsusi vitaminlər əlavə edirik ora. Markovdur, almadır. İndi olanda bal da qatırıq, rəhməz də qatırıq yemlərinə ki, biraz enerjilər olsun. Gəncədə bir qrup at sevənlərin yaratdığı yorğa atlar təsərrüfatında hazırda 20-dən yuxarı at saxlanılır. Hələ uşaqlıqdan bu atların yerişinə valeh olduğunu deyən təsərrüfat sahibi Müzadil Həsənov deyir ki, bu atlar elə doğulandan belə olur. 2 il bundan qabaq elmi araşdırmalar keçirildi və bu atların qanında 8-ci, 9-cu əsrdə bunun bir mutasiya nəticəsində bu yerişin yaranmasını təsdiq elədilər. Bu atların üzərində çapar, yorulmur. Yəni, at insanı sirkələmir və üstündə, belə deyək də, üstündə bəzi atlar var ki, üstündə oturub çay da içə bilərsiniz, belə deyək də, yemək də yiyə bilərsiniz, çox rahatdırlar. Təsərrüfat sahibinin sözlərinə görə, yorğu atlar əsasən Türk xalqları yaşadığı coğrafi ərazidə geniş yayılır. Bu Evliya Çelebi'nin də məlumatlarında, yazılı tarixində də belə bir məlumat var ki, Osmanlı ordusu Viyananı müasiriyə alanda, yəni Viyana qalasının altında yorğat yarışlarda düzənlənmişdilər. Yəni Səfəvi ordusunda da qızılbaş süvarilərinin də yəni yorğatlardan bir dəstəsi var. Əvvəllər bu atlara diqqət az olsa da, hazırda qiyməti yüksəkdir. Atlarımız qiymətlidir, çünki xaricdən, məsələn Türkiyədən indinin özündə də yəni orada yorğat yarışları çox keçirildiyi üçün tələbat çoxdur. Bəzən heyl atlarımız var ki, 15 minə kimi, 20 minə kimi, 20 min dollara kimi bunlar təklif edirlər ki, bu atların alıb oraq aparılmasını təmin etsinlər. Qeyd edək ki, yaradılan təsərrüfatda gələcəkdə 38 atın saxlanılması nəzərdə tutulub. Mədinə Niknecat, Rüfət Bayramov, Mirislam Əhmədoğlu, ATV Xəbər.